Buraxılışımızı idman xəbəri ilə davam etdiririk. Ümum təhsil məktəblərinin şagirdləri arasında velosiped üzrə Muxtar Respublika birinciliyi keçirilib. Çıxış edənlər şagirdlərə uğurlar arzuladıqdan sonra birinciliyə start verilib. Naxçıvan Şəhər Gənclər və İdman Təhsil Nazirlikləri, eləcə də Muxtar Respublika Hava və Ekstremal İdman Növləri Federasiyasının birgə təşkil etdikləri birincilikdə 40-dan çox idmançı iştirak edib. Məktəblilər Nəbatət bağının başlanğıcından Meyvə bağına dək olan 3 kilometr məsafədə yarışıblar. Yekunda Culfar Ön idmançılarından Elnur Əhmədov birinci, Zeynal Qasımov üçüncü, Şərur Ön təmsilçisi Nicat Bayraməliyev isə ikinci olub. Sonda qaliblərə təşkilatçıların diplom və hədiyyələri təqdim edilib. Elvin Quliyev, Toğrul Qurbanov, Xəbərlər.